Realdasız Real TV'nin Türkiye bürosu İstanbul'dan haber verir. Bugün Türkiye'nin İstanbul şehrinde Caspian Enerji Investment Forum geçirilir ve forum çerçevesinde çok önemli meselelerin müzakeresi baş tutur. Qeyd edelim ki, forumda Azerbaycan'ın Türkiye'deki fevqalade ve səlahiyyətli səfiri Rəşad Məmmədov, o cümleden Türkiye'nin Azerbaycan'daki fevqalade ve səlahiyyətli səfiri Cahit Bağçı, Sokar Türkiye'nin resmileri ve bu ülkede yaşayan bir çox iş adamları katıldılar. İlk rəsmi açılışdan sonra panel müzakirələr davam etdi. Qeyd edək ki, rəsmi açılış mərasimində çıxış edən Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov qeyd elədi ki, Türkiyə və Azərbaycan arasında iqtisadi əlaqələrin möhkəmləndirilməsi istiqamətində olduqca önəmli layihələr həyata keçirilib və bu layihələrin təməli illər öncə atılıb və hal-hazırda ölkələrimiz arasındakı ticarət dövriyyəsindən danışdı Türkiyədəki səfirimiz. Qeyd elədi ki, indi Türkiyə və Azərbaycan arasında 6 milyard dollarlıq bir ticarət dövriyyəsi var və bu ticarət dövriyyəsinin 15 milyard dollara yüksəldilməsi planlaşdırılır və bugün keçirilən forumda məhz ölkələrimiz arasındakı iqtisadi əlaqələrin, əsasən enerji sahəsindəki əlaqələrin daha da inkişaf etdirilməsində hansı işlər görülə bilər, o məqamlara toxunuldu və Azərbaycandakı səfiri Cahit Bağçı da ölkələrimiz arasındakı İqtisadi əlaqələrdən danışdı, qeyd elədi ki, sadəcə Türkiyə və Azərbaycan deyil, bütövlükdə bütün Türk dövlətləri bir-biri ilə iqtisadi əlaqələri möhkəmləndirməlidir və bir məqama diqqət çəkdi ki, hazırda Türk dövlətləri arasındakı ticarət dövriyyəsi 35 milyard dollardır və bu da olduqca kiçik bir rəqəmdir, bu rəqəmlərin yüksəldilməsi vacibdir, dedi. Bundan əlavə forum çərçivəsində başqa məsələlər, enerji sahəsində görüləcək işlərdən də bəhs olundu və qeyd edək ki, panel müzakirələr bu dəqiqələrdə də davam etdirilir. Forumdan əsas xəbər başlıqlarını nəzərinizə çatdırdıq. Çalışın, xəbər olan tələbatınızı reallaşdırın. Xarici İşlər Nazirliyi